Ayda bir dəfə evi buxar təmizləyici ilə təmizləyirəm. Bu aparatla nələri təmizləmək olur, onu göstərmək istədim. Artıq 2 ildir ki, istifadə edirəm və açığı bu aparatı faydasız sayanları heç anlaya bilmirəm. Məncə evdə uşağınız, heyvanınız və ya allergiyası olan varsa, bu əvəz olunmaz məhsuldur. Mikrobları, bakteriyaları təmizləyir. Ən gözəli də odur ki, heç bir kimyəvi vasitəyə ehtiyac olmur. Məsələn, pərdəni, divanı, stolları sadəcə buxarla dezinfeksiya edirəm. Mebelin üzərindən buxarla 1-2 dəfə keçmək kifayətdir. Çox etmək məsləhət deyil, çünki parça artıq nəm çəkir. Ona görə azca buxar vermək kifayətdir. Elə dezinfeksiya üçün bu tam yetərlidir. Pəncərəni, güzgünü də bununla yuyuram. Adi bezlə siləndə 30 dəqiqə vaxt gedir. Buxarla isə 10 dəqiqəyə hazır olur. Heç bir iz qalmır. Amma soyuqda pəncərəni yumaq olmaz. Şüşə çatlaya bilər. Mətbəxdə də demək olar ki, bütün səthləri bu aparat ilə təmizləyirəm. Elə yerlər var ki, heç istifadə etmək lazım deyil. Yəni istifadə qaydalarını istifadə etməmişdən əvvəl mütləq oxumaq lazımdır. Mən bu aparatı endirimlə 60 manata almışdım. Çox əla işləyir. Fikirləşirəm ki, daha bahalısı necə güclü olar. Qısası bu aparat olmasa artıq təmizliyi təsəvvür edə bilmirəm. Sizdə varmı və hansı səthlərdə daha çox istifadə edirsiniz? Rəylərdə bölüşün.